Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabi ecma'in. Ama ba'd. Biraz önce kardeşler, bir kardeş medyaya yayılmış bir haber gösterdi bana. Orada Adil kardeşin hakkında düzgün olmayan bir məlumat yayınlanmıştı. Hansı ki o haber saytında qeyd olunmuştu ki güya Adil kardeş Azərbaycanda hicrət və təkfir cemaatının artıq lideridir və bunun IŞİD cemaatı ilə əlaqəsi var. Onu demək istəyirəm ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisinə ittiba edərək, əməl edərək Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-Muslim əxil muslim, müsəlman müsəlmanın qardaşıdır. Orada bir ləfzə də gəlir ki, Lə yaxzuluhu, onu ayaq altına verməz. Yəni, müsəlman müsəlmanı müdafiə etməlidir. Onu İslam düşmənlərinin ayağının altında buraxmaq olmaz. Və bu məsuliyyəti hiss edərək demək istəyirəm ki, qardaşın haqqında bu deyilən məlumat yalandır, böhtandır, iftiradır. Adil qardaş nə hicrət və təkfir cemaatının lideri deyil, nə də onun IŞİD cemaatının əlaqəsi yoxdur. Nə də qardaş hakimiyyətə qarşı insanları çıxartmağa dəvət eləmir. Və bu şeydə onun mənhəcinin açıq-aşkar olduğunu etiqad edirəm və bilirəm. Və tələbələrin bugünkü gündə məsələlərdə susması, susmaq mövqeyini tutması da bir növ düzgün deyil, düzgün baxmır bu məsələyə. Çünki qardaşlar, bugünkü gündə sıra-sırayla tələbələr ittiham olunurlar müəyyən şeylərlə. Dəvətin dağılması üçün bu kifayətdir. Bu nə seçilmək, təmizlənmək məsələsi deyil bu. Əməlli başlı tələbələrin gözdən salınması üçün bu yeni bir üsulubdur. Bu kimlərdir bugün hədəfdə? Kimlər bugün dəvətdə can qoyurlar? Onlar da hədəfdə bugün. Kimlər dəvətdən uzaqdırlar? Kimlərin işi gücü ticarət, başqa şeylərdir, şəxsi mənfəətləridir və yaxud da bidət, açıq-aşkar bidət və zəlalət əhlidir. Onlar haqqında o qədər məlumat yox, deyilmir, danışılmır. Bugün illər uzunu dəvətə can yandırmış, kitab baş, sünnəni təbliğatı üçün şəxsi mənfəətlərini qırağa atmış, xidmət edən insanların bugün hədəfdə. Məzlum qardaşları müdafiə etmək hər bir müsəlman üzərində vacibdir. Və bu növbə ilədir. Bu sırayladır, fikir verirsinizmi bu oyuna? Bəlkə də bu medianı yazan, medianı yayınlanan insan heç qardaşı tanımır, heç onun haqqında məlumatı yoxdur. Bunun arxasında gizli əllərin olduğunu etiqad edirəm mən. Kimlər müəyyən media saytlərinə əl atırlar qardaşları, dəvətçiləri gözdən salmaq üçün. Birini ittiham edirlər işitçidir, o birisi hizbiçidir, bu birisi təkfirçilərlə oturur. O birisi filan məscidi idarə edir, filan nə bilim Suriyada olan filan qruplaşmalarla əlaqədədir, filan adam göndərir. Belə bəhanələr uyduraraq insanların zehnini bulandırmağa çalışırlar. Qorxaqlıqdır. Əgər kimsə gerçək şəkildə sözünü demək istəyirsə, çıxıb desin. Mediaların qanadı altına qısılıb, media vasitəsilə tələbələrə hücum etmək, kimlərisə hətta bunu eləmək üçün kiralamaq, bu qorxaqların və dində ikiyüzlülük sifətini oynayan insanların roludur bu. Mərd olmalıdır müsəlman. Sözün var, get otur de. Əgər islah istəyirsənsə, get tövsiyə elə. Elmi məsələləri açıq ilə mübahisə elə. Sələfin yolu bu olur. Səni razı salmayan məsələ deyildirsə kiminsə haqqında, oturursan, elmi mübahisə aparırsan. Arxadan deyil, gizli əllərlə deyil. Sələf qardaş, sələfin əhl-i sünnənin əqidəsi zahirdir, ortadadır hər şey. Gizli hərəkət etmək, gizlənmək,
gizli şeylərə əl atmaq, insanlara böhtan atmaq, iftira etmək və yaxud da şəxsi fikrini onlar desin deyə ilzam eləmək, bir sözlə, sələfin mənhəci deyil. Bu iddianın arxasındayıq. Budur sələfin əqidəsi ki, ortadadır hər şey. Zənnlə, təxminən insanlara böhtan atmaq olmaz. Bu bir mənhəcdir. Tələbələri bölmək, parçalamaq. Həmdülillah, Mədinə tələbələrinin bugün dəvətdə olan, ortada olanlar, illər uzunu məlumdur, yəni müəyyən şəxslərdir. 60-70 nəfər Mədinə tələbəsi varsa, bugün sahədə dəvətdə hamısı yoxdur ki. Dəvətdə can qoyanlar bəllidir kimlərdir. Bunlardan kimsə hakimiyyətə qarşı çağırsın, hizbiçiliyə, təkfirçiliyə, hicrət, təkfir cəmaatına müvafiq olsun, dəstəkləsin və yaxud da işitçiləri belə bir şey yoxdur, qardaşlar. Həmçinin qardaşlar bu məsələyə təkrar toxunmağa dedilər ki, mənə sələfin bu mənhəcdə mövqeyi necədir? Yəni bir adamı bidətçi görürsə, başqalarını ilzam eləmək ki, sən də onu bidətçi görməlisən. Şeyx Albani Rahmanullah bu məsələ əsrin fitnəsi olaraq adlandırır. Yəni mən səni bidətçi görürəm və başqalarını da ilzam eləyirəm ki, sən də onu bidətçi görməlisən. Sən onu bidətçi görməsən, deməli sən də bidətçisən və bu təsəlsül zəncir şəklində belə getməlidir. Sələfdə belə bir mənhəc yoxdur. Kim deyirsə var, iddia edirsə gəlsin bunu sübut eləsin. Tanıdığımız sələfi şeyxlər tabeinlərin dövründən bugünkü günə kimi bu əqidəni mənimsiləyən bir dənə mənhəc bilirik, o da həddədilər. Hansı ki, Mədinədə peyda oldular, sələfi şeyxlərin arasını vurdular, fitnə törətdilər, sonra yox olub getdilər. Həddədilərdədir bu. Öz rəylərinə kimizə ilzam eləmək, sonra buna görə cəmaatı təbliğ eləmək, bidətçi görmək. Qardaş, əməli olaraq gəlin baxın. Misal olaraq gəlin baxın. Cərh tədil elminə gəlin baxın. Sələflər bir şəxs haqqında ixtilafa düşürlərdi. Kimisi nəsə deyirdi, o birisi demirdi. Kimsə onu ilzam etmirdi. Amma asir dövrdə gəlin baxın. Əgər Şeyx İbrahim Ruheyli haqqında Şeyx Ubeyd el-Cabiri və yaxud da Abdullah Buxari və yaxud da başqa şeyxlər danışıbsa nəsə, onlardan daha güclü olan şeyxlər də onu təzkiyə edir. Şeyx Nasir el-Faqihi, Abdülmuhsin el-Abbad. Abdülmuhsin el-Abbad həm Ubeyd el-Cabiriyə, həm Şeyx Rabi el-Mədxəliyə, həm Muhammed ibn Hadiyə, həm də Abdullah Buxariyə dərs verəsi səviyyədə Mədinədə olan ən güclü alimdir. Açıq-aşkar deyirəm, onlara müəllimlik edəsi, onlara cərh tədili örgədəsi səviyyədə bir insandır. Sələfi şeyx tənqid elədi sələfi şeyxi, ondan daha güclü sələfi şeyxlər də onu tədil elədi. Onun daha doğru olduğunu deyil. Məsələ bilirsən nədədir, qardaşlar? Yəni sən şeyxi tənqid eləyən rəydəsən, başını salla gel. Bunda ixtilaf eləməyəcək, sən filanın rəyini götürmüşsən. Nədə ixtilaf eləyəcək? Əgər sən məni ilzam eləsən ki, yox, bu rəydə olmalısan, onda sən həddədisən. Çünki sələfin başqa qrupları bunu demir. Sələfdə bir şəxs haqqında ixtilaf varsa, sən birindən birini götürüb gedirsən, başqalarını ilzam etmirsən. Bu cərh tədil məsələsi önəmlidir. Adnan Araur adında dəvətçi var. Adnan Araur, vallahi bu şeyləri danışmağı sevmirəm. Bu söhbətləri danışmağı sevmirəm. Çünki bugün insanların tövhidi öyrənməyə, tövhid məsələlərini, küfür, şirk məsələlərini, namazla ilgili məsələləri, zəkatla, İslamın imanı şərtlərini öyrənməyə ehtiyacı var. Bu söhbətləri danışmaq məni xoş etmir. Lakin məcburan danışmaq zorundayım. Çünki fitnə alov kimi baş alıb gedir. Bu ümmətin birləşməyə, qardaşlığa ehtiyacı var. Haradasa olan cüz'i məsələlərlə qardaşları dağıtmaq olmaz. Adnan el-Ar'uru bir çox sələfi şeyxlər tənqid edir, hizbiçiliyə, sururiliyə nisbət edir. Albani Rahiməhullah silsilə kitabında və bir çox kasetlərində Şeyx Adnan Ar'uru nə edir? Təzkiyə edir, öyür onu. Başqa elm tələbələrinin də onun kimi olmasını arzu edir. Həmçinin Həsən hələ bir başqalarını. Bugün şəxslər var, şeyxlər sələfi alimlər tərəfindən gək öyülür, gək tənqid olunur. Belə məsələlərdə ikisindən bir rəy tutqinə və getkinə. Lakin başqalarını sən ilzam etməyə sənin haqqın yoxdur. Və həmçinin bugünkü gündə bir məsələ çıxıb ortaya yenə mənhəcə xələl gətirən məsələ. Bilirsiniz nədir o? Filan bidət əhli, yəni bir adamı ittiham edirlər ki, filan bidət əhlidir.
Sonra bu bidət əhli əgər bir sələfiyə səna edirsə, deyirlər ki, bu dəlildir ki, o səna olunan da bidət əhlidir. Və yaxud da onunla bərabərdir. Buna fikir verin qardaşlar. Çünki əvvəllər bəzi qardaşlar tənqid və yaxud da bir nəfər tənqid eləyərkən nə idi? Bir səs göndərmişlər mənə. Kim müdafiə elədi Veysəli? Filan bidətçi var o. Bu dəlildir ki, bəyən Veysal bidətçidir. Misal üçün, Şeyxülislam İbn Teymiyyəni Rafizilərin öləmələrindən təzkiyə eləyənlər var. Əhməd ibn Həmbəli Əş'arilərdən, Mətrudilərdən, hətta Cəhmiyyənin imamlarından öyənlər var. Albani rahiməhullahı təbliğ cəmaatının uləmələrindən, təbliğ cəmaatının liderlərindən öyənlər var. İxvan-ül Müslimin cəmaatından Albaniyi əsrin imamıdır deyənlər var. Kiminsə hünəri var ki, desin ki, Albaniya bidət əhli səna eləyir. Əhməd ibn Həmbələ bidət əhli səna eləyir. Şeyxülislam İbn Teymiyyə bidət əhli səna eləyir. Onlar da bidət əhlidir. Bu da dəlildir. Belə şey var. İnsan danışanda mənhəci ilə, dəlillə, kitaba, sünnə ilə, vaqi ilə, tarixlə danışmalıdır. Fəlsəfə ilə deyil. Bir-iki nəfəri sən o aldada bilərsən, amma şəriətdə elm adamları var, din adamları var. Bugün, qardaşlar, mədnə tələbələrinin tövsiyəm budur. Mədnə tələbələrinin ortasında olan söz-söhbət, müəyyən əllərin altında olan, müəyyən gizli hərəkət eləyənlərin əlinin törətliklərindəndir. Bugün dəvətə ehtiyacı var. Əgər tələbələr əslində necə olmalıdır? Sələfin mənhəcində. Həll budur. Bugün mədnə tələbələri kimlərsə olsun, yox, mən oturmuşam, mən danışmışam, mən daha oturmuram. Bu sələfin metodu deyil. Biz bugün dəvətdə minlərlə adam yoxdur, bir neçə adam var. Əgər bugün dəvəti düşünən, islahı düşünən adam 24 saat qəlbi və evinin qapısı açıq olmalıdır islah üçün. Bir dəfə də oturmalısan, 1000 dəfə də oturmalısan. Əgər islahçısansa, 1000 dəfə də oturmalısan. Bugün mədnə tələbələri arasında bir problem varsa, birinci növbədə əlifindən tutmuş bəyinə kimi bütün mədnə tələbələri işlərini, güclərini atıb, islah istəyirlərsə bir yerə cəm olmalıdırlar. Hara olursa olsun. Və ixtilaf nöqtələrində olan məsələlər ortaya ərz olunmalıdır və hər kəs iddiasına görə bəhs hazırlayıb gəlib orada elmi şəkildə mübahisə olmalıdır. Əgər məsələdə ixtilaf nöqtəsi qalarsa, ümmətin böyük uləmalarından oraya müdaxilə etmələri üçün onlardan xahiş olunmalıdır. Və əgər tələbələr arasında məsələ elmi yolla çözülməsə, daha böyük alimlərə qaldırılıb həmin məsələlərin çözümü axtarılmalıdır. Və bununla bu məsələ bitir. Haqla batil burada ortaya çıxır və cəmaata da ortada olan haqq təbliğ olunmalıdır. Yoxsa gizlidə hər kəs özünü Şeyxülislam sayır, müctəhid mutlaq, əsl xata etməyən, göstərərək belə öz fikrini, ideyalarını ortaya qoymaq düzgün deyil. Budur həll. Allah Azze və Cəllədən islah diləyirəm. Allah Azze və Cəllədən haqqı haqq olaraq görüb ona ittiba etməyini diləyirəm. Allah Azze və Cəllədən müsəlmanları əsla haqdan ayrılmamalarını diləyirəm. Və bizləri əhl-i sünnəli olaraq, iman əhli olaraq yaşatsın və iman əhli olaraq dünyadan köçməyi nəsib eləsin. Amin. Və son olaraq qardaşlar, hər kəsə baxın, amin deməyinizi istəyirəm. Və bütün qardaşlara mən xahiş edirəm ki, gecə namazlarında bunun üçün dua eləsinlər. Kimlər Mədinə tələbələrinə böhtan ataraq, onların uzaq olduğu vəsflərlə onları vəsf eləyirsə, haqqıları elə olmadıqları halda onlara işitçi, onlara təkfirçi, onlara hizbiçi deyil, onların həyatlarını təhlükəyə atmaq üçün hilə qururlarsa, Rabbim onların özünü o qurduqları hiləyə salsın. Amin. Onların arxasında gizləndikləri maskalarını cırsın. Amin. Ahirətdən qabaq Rabbim onları bu dünyada rəzil etsin. Amin. O kəslər ki, bu dəvətin düşmənidir. Sələfi dəvətinin düşmənidir. Tələbələrinin arasını vuraraq fitnə törədir. Rabbim onlara, əgər islaha layiq deyirlərsə, elə xəstəlik versin ki, yataq döşəklərində çürüsünlər. Amin. Və onlar kimi fitnə əhlinə ibrət olası bir şəxsiyyət etsin. Amin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbiyyə Muhammed və alə